Rusiya-Ukrayna müharibəsi davam edir. Rusiyanın Belqrad vilayəti növbəti dəfə hava hücumuna məruz qalıb. Ukrayna silahlı qüvvələri Şebekina şəhərində yanacaq doldurma məntəqəsinə dron zərbəsi endirib. Hava hücumu nəticəsində yanacaq çənə alışıb. Bu barədə vilayət qubernatoru Vyacheslav Gladkov məlumat yayıb. Xəsarət alanların olmadığı bildirilir. Gladkovun sözlərinə görə Belqradda avtobus və bir neçə avtomobil də Ukraynaya məxsus dronlarla hücuma məruz qalıb. 2 nəfərin yaralandığı bildirilir.